Ukraynanın hakimiyyətdən kənarlaşdırılmış prezidenti bu ölkə böhranına görə qərbi ittiham edib. Viktor Yanukovic dünən Rusiyanın Rostov şəhərində keçirdiyi mətbuat konferansında bildirib ki, Ukrayna hökumətini cəmiyyətin az bir hissəsini təşkil edən ekstremistlər qəsb ediblər. Bir neçə gün öncə radikal müxalifətin üsyanından sonra Ukraynadan qaçaq düşmüş Ukrayna prezidenti Viktor Yanukovic Rusiyanın Rostovla Danu şəhərində geniş mətbuat konferansı verdi. Mətbuat konferansında dünyanın ən tanınmış 200-ə qədər kütləvi informasiya vasitələri iştirak edirdi. Hələ onlarla jurnalistlər mətbuat mərkəzinin zalına yerləşmədiyinə görə dəhlizdə gözləyirdilər. Ukrayna prezidenti Viktor Yanukovicin jurnalistlərə ilk olaraq dediyi söz Ukrayna uğrunda öz mübarizəsinə davam etmək istəyi idi. Hamınıza bildirirəm ki, Ukraynanı terror və qorxu içində boğanlara qarşı Ukraynanın gələcəyi naminə mübarizəyə davam edəcəyəm. O vurguladı ki, onu heç kim devirməyib. Ukraynanı tərk etmək səbəbi isə özünün və ailə üzvlərinin həyatına təhlükə yarandığına görədir. Yanukovic bildirdi ki, Ukrayna hakimiyyəti əhalinin çox az bir hissəsini təşkil edən faşizm düşüncəli ekstremistlər qəsb edib. Baş verən bu acınacaqlı hadisələrin əsas məsuliyyətini isə Ukrayna prezidenti Amerika və Avropa ölkələrinin üzərinə qoydu. O bildirdi ki, maydan meydanında yığışan teröristlər məhz Amerika və Avropa maliyyələşdirir. Yanukovic üzünü müxalifətə tutub dedi, nə qədər gec deyil, ayılın, qurtarın bu biabırçılığı. Kırımda baş verən hadisələrə münasibət bildirərək Yanukovic qeyd etdi ki, o heç zaman Ukraynanın bölünməsini arzulamır və bu işin olmasına imkan verməyəcək. Kırımda bütün dövlət və strateji obyektlərin naməlum hərbiçilərin əlində olması isə Viktor Yanukovic onların Kiyevdə baş verən quldurluq hadisəsindən sonra özlərini qorumaq haqqına malikdir kəlməsi ilə əsaslandırdı. Yanukovic vurğuladı ki, heç vaxt başqa ölkənin qoşunlarının Ukraynaya girməsinə razı olmayacaq. Rusiyanın Ukrayna hadisələrinə olan münasibətinə necə cavab verəcək? Sualına isə Yanukovic belə cavab verdi. Rusiyanın nə etməli olduğu haqda mənim danışmağım düz olmazdı. Amma Rusiya Ukrayna kimi nəhəng müttəfiqini həyatına bicanə olmamalıdır. Rusiya Ukraynada baş verən hərc-mərclik və ekstremizmə qarşı bütün qüvvəsi ilə mübarizə aparmalıdır. İnternetdə yayılan videolarda Ukrayna prezidenti Kiyev şəhərinin ətrafında Meşigori qəsəbəsində olan dəbdəbəlidir ki, o bu evdə 1999-cu ildən bəri yaşayır. Bu evi isə zamanında 3 milyon 300 min dollara almışdır. Onun bütün mülkləri əvvəldən hamısına məlum idi. Pres konferansı sonunda Yanukovic özünə xas olmayan emosiyonallıq ilə qarşıqlıq yaradan müxalifətləri əclaflar, şərəfsiz və ifratçı millətçilər adlandırdı.